Ay Fariz qardaş, oğlu axşamın xeyir. Atankil təbiətin qoynunda keyfləri ala buluddadır, həmişə el olsun. Məndən də bir sarı telli toqqalı istədilər. Mən də canını evdə oxudum elə bu dəqiqə. İndi atana göndərdim onu. Atan açmadı, bilmirəm WhatsApp-ı, megabaytı var, yox işləyir, işləmir. İndi hər halda sənə göndərirəm. Göndərərsiz, Atankilin qonaqları var, qulaq asarlar. Fariz Mehdiyev təqdim edir. Kevser kulaklar, bala bala.
nə gözəldir yaylaqların, abi kövsər bulaqların. Göz oxşayan oynaqların seyrəngahdır düzün dağlar. Fariz Mehdiyev kanalına abunə olmağı unutmayın.